De kim bu dünyada ne yapardı ki? Tükenmir beşerin belası, derdi, seçilmir dünyanın cedası, merdi. Var dövlet toplamak, vallah haderdi. De kim bu dünyada ne yapardı ki? Dünyada heç yerdə yoxdur ədalət, müdriklər bunun üçün çəkir xəcalət. Ədalət kimlərin əlində alət? De kim bu dünyadan nə apardı ki? Var qiyməti hər zeynətli daşında, var hürməti hər qiymətli başında. Yaxşı düşün, barı sən bu yaşında. De kim bu dünyadan nə apardı ki? Güvənmə dünyanın cah cəlalına, ölsən yanmayacaq kimsə halına. Ad göstək, susama dünya malına. De kim bu dünyadan nə apardı ki? Saxta dost heç zaman gəlməz karına, ar namus satılan qul bazarına, çoxu tamah salıb dünya malına. De kim bu dünyadan nə apardı ki? Yoxsullar, yetimlər, çəkdiyi ahlar, yıxdı səltənətin, yox oldu şahlar. Məhv oldu dünyada çox padişahlar. De kim bu dünyada nə apardı ki? Dünyanı cənginə alıb xəyanət, insanlarda yox etibar, dəyanət. Kim sabaha verə bilər zəmanət? De kim bu dünyada nə apardı ki? Fələk saldı çoxlarını toruna, İnsan gərək ağlı ilə qoruna, Kim yığdığın apardı ki coruna, De kim bu dünyadan nə apardı ki? Qartal uça bilməz sınmış qanadlar, Dost olmanla, mərdlə, düşmənlə, yadla, Yaşa keçən ömrü şərəfli adla. De kim bu dünyada nə apardı ki? Qızıl pul hərisi milyondu, mindi. Qalan yaxşılıqdı, imandı, dindi. Heç kimə etibar qalmayıb indi. De kim bu dünyada nə apardı ki? Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürək hər köpək. Əli boş gedirik dünyadan pəş-pəş de kim bu dünyada nə apardı ki? Əzrail verəcək canlı qurda, sarayım dönəcək viranə yurda, yığdığım mal, sərvət, qalacaq burada. De kim bu dünyada nə apardı ki? Düzlük olsa insanların niyyəti, insan olar təbiyyətin ziynəti. İlqar sözə kimdir verən qiyməti? De kim bu dünyada nə apardı ki? İlqar sözə kimdir verən qiyməti? De kim bu dünyada nə apardı ki? De kim bu dünyada nə apardı ki? Dinlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm, əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanala abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.